Salam dostlar, xoş gördük hamınızı. Bilənlər bilir, bilməyənlər üçün deyim ki, mən yerli və xarici filmlər kinoteatrda yayımlandıqca o filmləri izləyirəm və filmlər haqqında qısa təhlillər hazırlayıb YouTube kanalıma qoyuram. Lakin bugünkü gündə hansısa bir film barədə danışmayacağam. Təxmini 1-2 gün əvvəl mən internet saytlarımın birində bir xəbərə rast gəldim. Bu xəbərdə kinoteatrlar arasında Park Sinema, Sinema Plus və yerli kino istehsalçıları arasında yaşanan problemlə danışılırdı. Doğrusu, bu problemlə bağlı məndə müəyyən şübhələr var idi. Çünki fikir vermişdim ki, bəzi filmlər Park Sinemada yayımlanırsa, Sinema Plus-da yayımlanmır və yaxud da Sinema Plus-da yayımlanırsa, Park Sinemada onu görmürəm mən o filmi. Lakin saytda yayımlanan xəbərdən sonra mən öz fikrimdə bir az da əmin oldum ki, bu doğruymuş. Mənim məsələ nə yerdədir? Əvvəla bu xəbərdə bir neçə məsələ var idi ki, məni şoka saldı. Əsas məsələ ondan ibarət idi ki, mən bu xəbərdən, məqalədən öyrəndim ki, sən demə, bizdə kinoteatrlar yerli film istehsalçılarından film kinoteatrda yayımlandığı vaxt ərzində nə qədər gəlir-gəlirsə, onun 60%-ni götürürlər və 40%-ni filmin istehsalçısına verirlər. Bu, doğrusu məni şoka saldı. Çünki təsəvvür edin ki, siz film çəkirsiniz, ona sponsor tapırsınız, ssenari, aktyorlar, bütün əziyyət çəkilir, müəyyən vaxt gedir və nə yoğurdum, nə yaptım belə deyə kinoteatra hazır filmi təhvil verirsiniz ki, o filmi yayımlasın. Kinoteatrda onun 60%-ni mənimsir və gəlirin yalnız 40%-ni sizə verir. Bu məsələnin bir tərəfi. Məsələn, başqa bir tərəfi ondan ibarətdir ki, indi əgər, deyək ki, Sinema Plus-da siz filminizi yayımlayırsınızsa, Park Sinemada və yaxud da əksinə yayımlaya bilməzsiniz. Bu, yerli film istehsalçıları üçün belədir. Yəni, bunu mən xəbərdə oxuduğum məlumatı əsasən deyirəm. Bu xəbəri keçidi mən aşağıda keçiddə qeyd edəcəm, siz özünüz də o xəbəri oxuya bilərsiniz. Demək, bu məsələ ilə bağlı kimlər münasibət bildirib? Ay Brilliant, Stalinin Başı, Axırıncı Yol filminin prodüseri, Bozbaş Pictures-dən yaxşı tanıdığınız İlkin Həsənli bu məsələ ilə bağlı fikir bildirib. O bildirib ki, ona məlum olmayan hansısa bir kinoteatrların arasında münaqişə var və yaxud bir problem var. Buna görə də kinoteatrların birində film yayımlanırsa, yerli istehsalçıların filmi o birində yayımlanmır. Murad Dadaşov da öz fikrini bildirib. Murad Dadaşov bildirib ki, bu Bayram Axşamı filmindən sonra hər şey başlayıb və o filmi, öz filmlərini kinoteatra təhvil verəndən sonra onlar bildiriblər ki, bu film yalnız onların kinoteatrında yayımlana bilər və başqa kinoteatrlarda yayımlana bilməz. Bildiyiniz kimi, Sinema Plus-da yayımlanıb Bayram Axşamı filmi. Daha sonra Hoqqa filminin prodüseri Fariz Əliyev, Fariz Əliyev də münasibət bildirib və o da bununla bağlı fikirlərini paylaşanda qeyd edib ki, tamaşaçıların bir günahı yoxdur bununla bağlı ki, əgər tamaşaçı filmi izləmək istəyirsə bir məkanda, amma o məkanda onu izləyə bilmir, məlum olur ki, başqa bir məkandadır. Yəni, məqalədə də qeyd olunmuşdur. Yəni, təsəvvür edin ki, siz gəncliyi moldasınız, hansısa bir filmi izləmək istəyirsiniz, yaxınlaşırsınız kassaya və sizə deyirlər ki, bu film bizdə yoxdur. Məlum olur ki, bu film Sinema Plus kinoteatrlar şəbəkəsində yoxdur, Park Sinemada izləmək olur onu və yaxud da əksinə. Və ya ola bilər ki, sizin yaşadığınız yerə yaxındır hansısa bir kinoteatr, siz orada izləmək istəyirsiniz, amma sən demə, bu kinoteatrlar şəbəkəsində o filmin izlənməsi mümkün deyil. Oğlan Evi 1 və 2 filminin rejissoru İlham Qasımov da məsələ münasibət bildirib və o qeyd edib ki, Türkiyədə distributor gəlirin yalnız 5%-ni götürür, qalan pullar isə filmin istehsalçısına verilir. Bu məqalələrdə ümumi nəyə vurğu verilir? Vurğu ona verilir ki, bizdə onsuz da kinoteatrların sayı azdır. Yəni, bu məhduddur, kinoteatrların sayı bizdə onsuz da məhduddur. Mən düşünürəm ki, xüsusilə kinoteatrın film istehsalçısının filmindən gəlirin 60%-ni götürmək və istehsalçıya 40% gəlir vermək, bu əvvəla heç də doğru deyil. Düzdür, deyə bilərlər ki, xərclər var və başqa sair məsələlər burada gətirilə bilər, amma mən düşünürəm ki, bu məsələ ya dövlət tərəfindən bir dəstək olmalıdır, bu məsələyə hər halda baxılmalıdır, bu həllini tapmalıdır ki,
Yəni bu cür film bizim film sahəmiz inkişaf eləyə bilməz. İlham Qasımov özü məqalədə bildirir ki, bir müddət film istehsalına belə deyək pauza veriblər. Hələ ki planlaşdırmırlar yeni filmləri çəkməyə. Yəqin ki siz izləmisiniz, YouTube-da da var. Oğlan evi bir filmi necə gözəl filmdir. Bu cür gözəl filmləri ərsəyə gətirə bilən insanlar nəyə görə film çəkməsinlər? Xüsusilə indi yeni filmlərin sayı artır, amma təsəvvür edin film sayı artır, amma filmdən gəlir götürmədikdə siz yenə də yeni film çəkmək həvəsində olmayacaqsınız. Mənim fikirlərim bu qədər. Qeyd etdiyim məqaləyə keçidi videonun altında qeyd etmişəm. Özünüz də keçid edib məqalə ilə ətraflı tanış ola bilərsiniz. Bu videonu izləyən hər kəsdən xahiş edərdim ki, videonu paylaşsınlar ki, məsələ ictimailəşsin. Eyni zamanda film sahəsində çalışan, uzaqdan, yaxından bu sahəyə aidiyyatı olan və yaxud da sadəcə olaraq kinoteatrda film izləməyi sevən şəxslər varsa, bu videonu paylaşın və film sahəsində çalışan insanlar da bu məsələyə münasibət bildirsinlər ki, tezliklə kinoteatrların arasında olan hər hansı bir problem varsa, bunun çözümünə nail olaq və film industriyamız inkişaf eləsin. Belə, özünüzə yaxşı baxın, hələlik.